O ne deri? Siyahı da. Siyahı da. Ne siyahı? Hey. Oğlum, qohum əqrəbələr xəbər tutublar ki, səni o boyda idarəyə müdür mavini göndəriblər. Hə, nə olsun ki? Necə nə olsun? De, indi də hərə bir xaişlə durub cumub üstümüzə. Görmürsən evi, bağlar. Kişi, kişi, ay aydın, ay aydın, her şey insandılar da. Hem de deyirsən ki, biz bu boyda insana kömək eləməyəcəyik. Hə? Bəs yaxşı adam adama hansı gün üçün lazımdır? Hə de oğlum, biz de oturduk, safçürük elədik görək ki, kimi işe götürəcəksən, kimi hara göndərəcəksən. Aydın. Bilirsən də. Mən maraqlanmışam. Dedilər sizin idarənin əli hər yerə çatır. Deməli belə çıxır ki, sənin sözün başqa yerdə də keçəcək də, hə? Hə də. Abala, bilirsən nə qədər zəng eləyiblər, bütün bu məqrəbə elə deyir. Yazmışam, onları da bir-bir işə düzəldərsən də, xahiş edirəm səni, söz vermişəm mən onlara. Bizi də yaddan çıxarmaya, bilirsən nə qədər dərdimiz var. Qurban olaram balam. Dəli olmuşsunuz? Nə iş? Nə köməklik? Yığışdır o səhəni. Uşaq yoldan gəlib. Qoyun bir nəfəsini dərsin. Yaxşı yığışdırdıq. Adam çoxdur da. Yox, yox, yox. Çox deyil. Cəmi 42 nəfərdir. Evet, salam. Bunlar əsaslarıdır. Qalanlarını da saxlamışıq ki, işe çıxan kimi sənə çox güc düşməsin. Bir-bir də yavaş-yavaş aydın hamısını yığarsan. Kimlər istəyir, hər şey qırdayılar. Əmicanı, dayıcanı da. Zəngəliklər, zəngəliklər. Teyburun qarışlı bir yardır sizlərə. Mən. Ay, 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 ay,